Salam. Dilm test toplusu 106 nömrə test tapşırığına baxaq. A nöqtəsində havanın temperaturu 20 dərəcədir. Horizontalların hər 100 metrdən bir ə, keçirildiyi nəzərə alaraq B nöqtəsində havanın temperaturunu müəyyən edin. Baxaq A-dan B-yə qədər neçə metr hündürliyimiz var? 1 2 3 dənə aralıq var. 3 dənə aralıq, bir kəsmək istədiyimiz 100 metrdirsə, 3 vurulsun 100 bərabər edəcək 300. Bunu əsasən tənasübümüzə qura bilərik. Biz bilirik ki, havanın temperaturu həm hər 1000 metrdə 6 dərəcə aşağı düşür. İndi tənasübümüzü quraq. 1000 metrdə 6dirsə, 300 metrdə x. Buradan x-ımız bərabər olacaq 1.8. 20 metr deyə, daha doğrusu 20 dərəcə A nöqtəsindədir temperaturumuz. B nöqtəsinin temperaturu A nöqtəsindən 1.8 qədər çox olacaq. Əldə edəcəyik 20 period 1.8 = 21.8 variantımız olacaq. C variantı